Marniyuli Bələdiyyəsinin Əzizkənd kəndində İmam Həsən Hüseyin məscidində İmam Rızanın təvəllüdü münasibəti ilə tədbir keçirildi. Tədbirdə kənd sakinləri ilə yanaşı din, elm və ictimaiyyət xadimləri və digər qonaqları iştirak ediblər. Bildiyiniz kimi bu günləri 8-ci imamımız İmam Rıza əleyhissalamın təvəllüdü münasibəti ilə İmam Həsən Hüseyin əleyhissalam məscidinə toplaşmışıq. Bu gözəl gün münasibəti ilə bütün dünya müsəlmanlarını səmimi qəlbdən təbrik edirəm. Allah Taala dua və ibadətlərini qəbul eləsin inşallah. Və bu gözəl mərasimin təşkil olunması üçün Həsən Nərman oğluna özlərin təşəkkürümü bildirirəm. Məclis sonda dualar və ihsan süfrəsi ilə yekunlaşıb.